Bugün onurğasında əyrilik hiss eləyən bir çox insanlar internet vasitəsilə korsetlər alaraq istifadə edirlər. Bəs bu öz başına taxılan korsetlər nə dərəcədə doğrudur? Onlardan hansı müddətdə istifadə eləmək olar? Suallarımızı həkim neyrocərrah Bəhruz Eyvazov cavablandırdı. Ümumiyyətlə, yenə dediyim kimi, korset ilkin olarak istifadə edə bilərlər. Yəni, bir vərdiş halını yaratmaqdan ötəri, o qaməti düz saxlamaqdan ötəri. Ancaq bunu mütəmadi olarak istifadə eləmək, əzələdə olan hərəkəti azaldır korset. Və əzələdə olan hərəkət azalırsa, əzələ inkişaf eləmir, əzələ atrofiyalaşır. Və insan bir növ o korsetdən asılı vəziyyətə düşür. Yəni, 2 həftədən artıq korset taxmaq məsləhət görülmür. Yəni, bir vərdiş halını aldısa, yəni bir həftə taxdısa insan, hə, tamam, mən belə durmalıyam, belə oturmalıyam. Onlayn satılan korsetlər çox qısa müddət bir, yəni, istifadə elədikdən sonra artıq onu yəni, kənara qoymaq lazımdır. Çünki, yəni dediyim kimi, əzələnin inkişafını ləngidir, əzələnin zəifləməsinə səbəb olur. Ondan sonra insan gələk təbii korsetini, yəni əzələ kütləsini artırsan, kürək və belə əzələsini gücləndirsin. Səbir edin, biz korseti adətən əməliyyatdan sonra yazırıq. Məsələn, bel yırtığı əməliyyatı olunan və yaxud implant əməliyyatı olanlarda. O da qısa müddət ərzində biz məsləhət görürük. Çünki ondan sonra, qeyd edilən 2 həftən sonra taxılan korset ziyana işləyir. Korset taxılmış, məsələn, onurğa. Hərəkətlər onurğada olun, belə hərəkətlər arxaya, önələrin hərəkətləri məhdudlaşdırır. Neyrocərrah Bəhruz Eyvazov hətta əməliyyat zamanı məsləhət görülən korsetlərin də bir müddət sonra istifadə edilməməsini tövsiyə eləyir. Yəni, əməliyyatdan sonra taxılan korset ondan funksiyası ondan ibarətdir ki, bu nahiyyədə olan hərəkətləri məhdudlaşdırsın ki, yara yeri daha tez sağalsın və yara yerində hərəkət olmadığı üçün yara da ağır olmayacaq. Bu xəstənin komfortlu həyatını, yəni komfortlu bir həyat sürməsinə çəkiləcək. Ancaq uzun müddət təbii ki, yara sağaldıqdan sonra korseti çıxartmaq və tədricən yürüyüş eləmək, müəyyən yüngül idman hərəkətləri eləmək ki, o həmin həm cərrahi əməliyyatdan sonra əzələlər müəyyən qədər zədələnir. Çünki əzələ biz təsəvvür edin, disk yırtığına gedəndə bu hissələrdə sümüklər birləşmiş əzələri ayırırıq müəyyən qədər. O ayrılmış əzələrin qidalanması müəyyən qədər pozulur və bu əzələrin bərpasına fizioterapevtik və idman hərəkətləri lazımdır. Həm də ki, korset taxdığı müddətdə əzələr işləmədiyi üçün müəyyən qədər zəifləyir. Onların bərpası üçün mütləq yara sağaldıqdan sonra yüngül idmanlardan başlayaraq eləmək məsləhətdir. Bəhruz Eyvazov qeyd edir ki, korsetlərin növlərinə və təyinatlarına görə istifadə etmək lazımdır. Skalyozlar üçün olan korsetlər var. Bu daha sərt bir kauçukdan olan bir korsetlərdir. Var onurğanın sınıqlarında istifadə olunan korsetlər. Bunlar nisbətən daha tezdir. Müəyyən parça materialından və kənarlarında metal və yaxud da kauçuk bir dəstəkləyici bir çubuqlar olmaq şərti iləndir. Bundan başqa korsetlərin onurğanın zədələnmiş nahiyyəsinə uyğun var, bel nahiyyəsinə uyğun var, boyun nahiyyəsinə uyğun korset var və bir də boyun və beli tutan hansı ki, məsələn, travmalar zamanı ən çox sınıqlar bel nahiyyəsinin döş nahiyyəsinə keçid yerində, yəni 11-12, 1-2 11-12-ci döş fəqərləri və 1-2-ci bel fəqərlərində olur. Həmin bu keçid nahiyyəsi elə bir hərəkətli yerdən, hərəkətsiz yerə olduğu üçün orada rast gəlinir daha çox travmalarda sınıqlar və bellə döş nahiyyəsini tutan bir yerdə belə bir korsetlər var ki, həmin o nahiyyənin sınıqlarında istifadə olunur.